Sabahınız xeyir olsun. Kanalıma hoş gəlmisiniz. Bugün günümüz başlayır. Görək gün bizə nələr gətirəcək. Səhər yeməyinə uşaqlara köpük köpük bulud kimi yumurta hazırlayıram. Burada 3 ədəd yumurtanın ağıdır. Burada da 3 ədəd yumurtanın sarısı. 1 çimdik düz əlavə elədim yumurtanın ağına. İndi bunu ağ akvam olur. Köpük köpük olana kimi çalışırım. Baxın, artıq hazırdır. İndi keçirin yumurtanın sarısına. Burada 3 ədəd yumurtanın sarısıdır. Üzərinə 1 yemək qaşığı krem pendir və yaxud da simitan əlavə eləyirəm. Mən simitan əlavə elədim, krem pendir də əlavə eləyirəm olanda. Bunu da qarışdırıram. Mikserlə işimiz bitir. İndi bunları bir-birinə qarışdıracağım. Yumurta sarısını əlavə edirəm ağın üzərinə. Asta-asta ağı havası çıxmasın deyə, yavaş-yavaş sönməsin deyə, buludluğu, ağlığı. Yavaş-yavaş belə qarışdırıram alt-üst. O qədər ki, yumurtanın sarısını ağa yedirdirəm, yəni eyni kütləli məhlul alınana kimi. Hazırlığını keçirib bişirməyə. Tabağını qoydum qızmağa, içərisinə kərə yağı əlavə elədim. Yağ tam ərisin. İndi bu hazırladığım yumurtanı, baxın köpüyü, köpüyü yumurtanı. Qazı qoduna salsam. Köpüyü köpüyü yumurtanı əlavə edirəm, bunu içərsin. Qapağını qoyacağım, asta xurda bişəcək. Baxın, belə bişdi, ki alt hissəsi belə bişdi. İndi bunu belə üstünə tərəf çövürürəm, asta-asta. Baxın, kənar hissələri bişirməyə çalışıram, baxın, belə şəkildə tuturam. Ki kənarları bişsin. Yumurtamız artıq bişdi. Baxın, püfidik püfidik yumurtadır, havalı havalı yumurtadır. İndi kəsir içində sizə göstərək. İndi kəsirəm, içində sizə göstərim. Baxın. Bu da pufidik, yəni bulud kimi ağızda əriyib gedən yumurtamız. Thank you.
size çok farklı bir tavuk kalpasası hazırlayacağım. Bu sobada pişir. Yani sobada pişen tavuk kalpasasıdır. Burada tavuğun döş eti, mən də döş etidir. Bir de bud eti, bir ədəd bududur. Bir de döş etidir. Karışık hazırlayacağım. Siz istediğiniz, yani döş eti varsa döş eti, bud eti varsa bud eti, farkı yoxdur. Tavuğun döş etini, varsa tavuğun etini xırda xırda kubikler şeklinde doğruyorum. Bu et çeken maşından çekilmeyen, çok rahat bir de sobada pişen bir kalpasadır. Sadece toyuğun etini xırda xırda doğrayacağım. Sarımsağı da doğrayacağım. Ədviyyatlarını əlavə edib, ilk əvvəl marinə edəcəm. 4-5 saat ən azı soyucuda durmalıdır. Əgər vaxtınız varsa bir gecə qabaqcadan hazırlayın, bir gün qabaqdan belə marinə edin. Mən səhər hazırlayıram, axşama kimi qalacaq, axşam bişirəcəm. Hətta bir gündə, bir gecədə soyması için gözləməlidir. Yəni soymalıdır ki, rahat-rahat kəsilsin. Bir diş sarımsağı da xırda xırda, lap xırda xırda doğrayıram. Eğer sizde sarımsak tozu varsa, sarımsak tozu əlavə edin. Mende sarımsak tozu yoxdur. Ona göre sadece adi sarımsağı bir diş, ama çok da böyük olmayan bir diş sarımsağı. Əlavə edin. İndi baharatlarını əlavə edirəm. Baharat olarak duz. Sumak biraz əlavə edirəm, azca turşuluq versin. Qırmızı acı siyot. Qırmızı şirin siyot. Bu qırmızı biber, ama şirin olan. Bunlar kalbasanın əsl dadını verirlər. Bir de qara siyot. İndi bunu yaxşı-yaxşı karıştırıram. Kapağını bağlayıram, koyuram xolodeynka. Vaxtınız varsa bir gecə, yoxdur, sən ən az 3-4 saat gözlədirəm. Artıq baxın, koyuram xolodeynka. Mən 5-6 saat saxladım. Kalbasan ətin, toyuq ətin soyucucuda. İndi üzərinə burada 200 gram holland pendiridir. Bunu xırda-xırda kubik şəklində doğrayıb əlavə edirəm üzərinə. Belə kubik-kubik doğradım, xırda-xırda. Sobanı da önceden isitmişim 180 derecede. 20-25 dakika içinde tam hazır olur. Çok da qayıp pişirmeye olmaz. Tam suyu çekilmesin, belə quru-quru olmasın diye. 25 dakika pişireceğim. Yaxşı-yaxşı karıştırdım. İndi kalpasa şeklini getireceğim. Demek ilk evvel streç sereceğim, ama streçi çıxartacağım sonra. Çünkü sobada streç mümkün deyil, yani sobada streçdə yemek pişirmek olmur, erir. Ona göre
stresi çıxardacağım. Sadəcə olaraq şəkil versin deyə strecdə köməyini göstərəcək strec mənə. Ki, kolbasa şəkli vermək üçün. İlk əvvəl streç deyirəm. Masamın üzərinə sərirəm. Üzərindən yanmayan kağız. Üzərinə həmin bu hazırladığım qarışımı əlavə edirəm. Sadəcə yanmayan kağıdını eləyirəm, sıxaraq, sonra strecdən kömək alacağım ki, kalbası görmüşdürürsün tam. İndi strecə bitirəm, ama sonra strec sıxaracağım, sıxa-sıxa. Baxın, kalbaza görüntüsü verdim. İndi streç çıxartacağım. Streçini çıxartdım. İndi kənarlarını yaxşı-yaxşı sıxaraq bağlayacağım. Yəni bu streçdən istifadə edəcəm kənarlarını bağlamaq üçün. Yaxşı-yaxşı bağladım. Baxın, kalbasamız artıq hazırdır demək olar ki. Qoydum duxovqanın tavasına. Öncədən isitdiyim sobada 180 dərəcəli sobada 25 dəqiqə müddətində pişəcək. Pişdi yarım saat müddətində. İndi qoyuram otaq temperaturunda soyuyur. Sonra qoyuram soyuducuya bir gecə gözləyir. Nə qədər çox gözləsə, tam soyusa, o qədər yaxşı kəsiləcək. Kalbasamız, baxın, bir gecə gözlədi. İndi kəsirəm, sizə də göstərirəm ki, necə pişib, necə hazırlanıb. Baxın, dağılmır. Əsıl kalbasa görüntüsündə. Məncə əlavə sözə ehtiyac yoxdur. Görüntüsü ilə hər şey deyir.
ingredientsinlə şaftalı mürəbbəsi, yəni nektarı mürəbbəsi hazırlayacağam. Bu nektarıdır. Bundan mürəbbə hazırlayacağam. Mən necə hazırlayıram, sizə onu göstərəcəm. Burada məndə 1 kilo şaftalıdır. İndi onları doğrayacağam. Necə doğrayıram, sizə də göstərirəm. Mən dilim-dilim hazırlayıram. Baxın, belə dilimləyirəm. Mən belə xoşlayıram. İstəsiniz kubik-kubik də doğraya bilərsiniz, amma mən şaftalı dilimi şəklində edirəm. Bütün şaftalılarımı belə dilimləyirəm. Dilimləyəndən sonra çəkəcəm ki, neçə kilodur. Ona görə üzərinə şəkər tozu əlavə eləyəcəm. Belə doğradım, əlavə elədim qabımın içərisində, klokun içərisində çəkdim. 800 qram şaftalıdır. 800 qram da şəkər tozu əlavə eləyirəm. 800 qrama 2 stəkan su əlavə eləyəcəm, adi su. Şəkər tozuna 2 stəkan su əlavə elədim, qoyuram şərbətim tam qaynasın. Sonra şaftalıları əlavə eləyəcəm içərisində, sonra söndürəcəm altını. Qaynadı, şaftalları əlavə elədim içərisinə. Altını söndürürəm, belə vəziyyətdə saxlayıram tam soyuyana kimi. Tam soyudu şərbətin içində şaftalılar. Üzərinə yarım çay qaşığı limon duzu səpdim ki, rəngi, çəhrayı olan rəngin buraxmışdı suya, rəngi getməsin. İndi qoyuram qaynamağa, üzəri kəp qoyacağım, meyvənin kəpini yığacağım, tam hazır olana kimi qaynadacağım. Limon duzunu da əlavə etmişdim əvvəlcədən, artıq hazırdır, baxın tökdüm boş qaba. Artıq hazırdır, soysun, ondan sonra sizə göstərəcəm ki, necə çıxıb mürəbbəm, necə alınıb. Şaftalı mürəbbəm artıq hazırdır. Rəngi, görüntüsü sizə də göstərim şaftalılarımı.